Salam, salam. Biz yenə harda idik? Köhnə Günəşli. Əvvəlin çəkdik, tamamladıq işləri. Bəli. Demək qardaş, bu sənin qapındır. Özün istədiyin kimi oldu mu? Əla, əlin qolun var olsun aki. Əvvəl qapının nətər idi əzəl qapın? Bərbad halda. Ses bayıra da çıxırdı, bayırın sesi də içəri girirdi. Küləyi də gəlirdi. İndi heç nə ses zat hiss olunmur. Üzdədik, elə mi? Bəli, bəli, üzdəndi. Deməli, qapıların dedin ki, qara istəyirəm Bəli, bəli. ruçkalarını. Qapını açırıq səliqə örtürük. Deməli, hamının qapısında deyirəm, sənin də qapısında deyirəm, tək əllə. Bəli. Tək əllə. Özünə Evet. çəkmədən, dartmadan, rahat. 3.93. Çox sağ ol. Allah canımızı sağ eləsin. Yenə də deyirəm. İndi çıxırıq çölə. Şöyle göstər. Gəl. Gəl, gəl, gəl. Açıq. İndi buranı bir qapını buradan örtürük. Açarları üstündə, hər bir şey yerində. Deməli, mən qapının qıraqları bərbad idi. Ya da Bəli, bəli, bəli. Mən nə dedim sənə? Siz dediniz ki, kafilini vurun, afşifkasını eləyin, hər şey Dedim gəlir. kan istəyirəm, dedim kan dəyərə çıxacaq, kan düzgün olmuyor. Kan, ay millət bilin, kan düzgün yerə oturularmış. Görürsünüz, çox adam deyir, mənim qapım qıranı kant elə. Bəli. Divarı əyri olan qapının kantı olmaz, düzgün oturmaz. İndi qardaşın da divarı əyri idi. Axıra kimi belə kafirlətdik. Qəşəngcə. Bəli, Allah canına değməsin sənə. Vəssalam. İndi sən mənə pulu verdin. Bəli, Nə verdim. qaldı? Çox sağ ol qaldı. Xeyir dua qaldı. Xeyir dua qaldı. Ama ben sen kapıyı yığdım. Xeyirli olsun, uğurlu olsun. Evinde iki balam var. İkisinin de xeyir işin görəsən, toyun görəsən. Allah canını sağ eləsin sənə. Biri ali məktəbdədir, bu da ali məktəbə getsin, bu oğlum da getsin. Və sonda deyirəm ki, xeyirli uğurlu olsun. Allah sağ ol. bu qapıdan xeyir versin, toy Çox sağ olsun, ol. bayram olsun. Allah canını sağ eləsin sənə. Çox sağ ol.